bəli, mənim yanımda Qurban Qurbanovdur, Qarabağ komandasının baş məşqçisi. Qurban müəllim, zəhmət olmasa oyun barədə fikirləriniz və ilk növbədə təbii ki, qələbə münasibəti ilə sizi təbrik edirik. Çox sağ olun. Çox sağ olun. Yəni oyun haqqında çox danışmaq olar, çünki demək olar fərqli hissə fərqli hissələr oldu, amma bizim üçün çox vacib idi ki, ilk hissədə çox intizamlı oynamaq. Elə ilk dəqiqədən hiss olunurdu ki, biraz ehtiyatlanırdıq, çünki rəqibin bəzi hücumları var idi, ona biz çox diqqətli olmalıydıq, çünki çox fərdi qayda individual, yəni belə bacarıqlı futbolçuları vardı. Onu biz çox istəyirdik ki, belə ilk hissədə saxlamağa. Yenə də ilk hissədə gördünüz ki, 1-2 epizod oldu. Rəqib öz ustalığını göstərdi, amma hər bir halda məncə çox maraqlı bir qalibiyyət oldu. Təkcə vacib yox, həm də çox maraqlı bir qalibiyyət oldu. Çünki 3-0 belə bir böyük komandaya qarşı olmaq bu futbolda inamı daha da çoxaldır, azarkeşləri daha da futbola belə deyək sevdirir və buna görə çox şadım, hamını təbrik edirəm. Çox maraqlıdır ki, Ozubiç meydanından çıxandan sonra Ramil Şeydayev meydana daxil oldu və oyun sanki yenidən başladı. Qarabağ artıq qolları vurmağa başladı. Bu planlaşdırılmış idi, yoxsa Ozubiçin çıxışından nəsə narazı qaldınız? Var idi belə bir şey ki, ikinci hissədə ki, sürəti artırmaq istəyirdik. Ramil Şeydayev, yəni ona görə həm sonradan oyuna çıxanda daha aktiv çıxır və buna ehtiyac var idi. Amma bəlkə özünü daha da yaxşı tərəfdən göstərdi və bu bizim üçün çox vacib idi. Çünki sürətin, dinamikanın artması ikincisində çox vacib idi. Və laxsda ilk qolu vurandan sonra. Və belə oyunun gedişatına görə o dəqiqələrdə elədik. Və bilirik ki, çox önəmli və vacib məqamda Qarabağ bu qələbəni qazandı. Bu qələbəni kimə həsr etmək olar və ümumiyyətlə, Qarabağ komandası, yəqin ki, futbolçular da bu motivasiya ilə çıxmışdılar meydana. Sözsüz ki, bizim şəhidlərimizə, bizim ordumuza, Allah onları rəhmət eləsin. Elə bugün də gün orta saatlarda çox üzüldük, hansı ki, rəsmi əlavə 21 şəhidimiz oldu. İnanın ki, elə bəlkə elə oyun əvvəllərində də hiss olunurdu, futbolçularda da biraz o həyəcan var idi. Yəni, istərsən, belə bir gündə hamı qalib gəlmək istəyirdi, hamı qorxurdu ki, səhv etməkdən ehtiyatlandı. Ona görə biraz belə futbolçular həyəcanı hiss olunur, amma get-gedə çox vacib olan oyunu əldə elədi və Allah ordumuzu qorusun. Təşəkkür edirik sizə növbəti oyunu.